Əziz qardaşlar, gördüyünüz papuz sürü çıxdı satdığa. Oktyabrın bir gün 20-sidir. Hamısı birinci, ikinci qarına şişəklərdir. Allahın köməklə bir günlərim oktyabrın 20-sidir çıxıb. Satdığa satırıq. Heyvan da Kəlbəcərdən yenib gəlir. Bunların hamısı birinci qarınadır, hamısı. İçində 200 dənə xam şişək var. 450 heyvandır. 201. qarınadır. Bax, bu dağı da görürsünüz, qardaş. Bax, bu günlərim oktyabrın 20-sinin günü Kəlbəcərdən yenib gəldik. İçində 200 dənə birinci, ikinci qarınadır. Bax, belə şişəklərimiz var. 200 dənə. Əksəriyyəti də, əksəriyyəti. Əziz qardaşlarımız. Bax, bunun ağzına bax. Gəl, bura gəl. Bura gəl, ay bala. Bax, bunların hamısı birinci qarınadır, əziz qardaşlar. 200 heylədir. Zəhmət olmasa bunun ağzına baxmıyorum. Baş şişəm. Ənə rahat olmam. Nə zəhməti var? 80-sin. Hamısı bunların doğuşan dişdi. Bax, bunların hamısı birinci qarınadır. İnşallah alan qardaşlarımız əlaqə nömrəsi yerləşdirəcəyik. Zəh vura bilər. Bax, bunların hamısı birinci qarınadır. Sırf da bir elə qan sortudur.